Dekabrın 4-də Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi plenumunun iclası keçirilib. İclasda Azərbaycan Respublikası Prezidentinin Konstitusiya Məhkəməsinə Azərbaycan Respublikası Milli Məclisinin 2019-cu il 2 dekabr tarixli Azərbaycan Respublikası Milli Məclisinə növbədən kənar seçkilərin təyin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinə müraciət edilməsi barədə qərarı əsasında Azərbaycan Respublikası Milli Məclisinin buraxılmasının Azərbaycan Respublikasının Konstitusiyasına uyğun olub-olmamasına dair sorğusuna baxılıb. Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev iclası açaraq plenumun tərkibini elan edib və müzakirəyə çıxarılan məsələ barədə məlumat verib. Sonra Fərhad Abdullayev məruzəçi hakimlərə söz verib. İclasda sorğu verən tərəfin nümayəndəsi qismində Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Qanunvericilik və Hüquq Siyasəti Şöbəsinin müdiri Gündüz Kərimov, cavab verən tərəfin nümayəndələri Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli, Milli Məclis aparatının rəhbəri Səfa Mirzəyev, Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin Konstitusiya Hüququ kafedrasının dosenti, hüquq üzrə fəlsəfə doktoru Nəsib Şükürov iştirak ediblər. Çıxışlardan sonra Konstitusiya Məhkəməsi plenumunun üzvləri gündəlikdəki məsələ ilə əlaqədar qərar qəbul etmək üçün müşavirə otağına keçiblər. Müşavirədən sonra Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev Konstitusiya Məhkəməsinin plenumunun qərarını oxuyub. Qərarda deyilir ki, Azərbaycan Respublikası Milli Məclisinə növbədən kənar seçkilərin təyin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinə müraciət edilməsi barədə Azərbaycan Respublikası Milli Məclisinin 2019-cu il 2 dekabr tarixli qərarı Azərbaycan Respublikası Konstitusiyasının 98-1-ci maddəsinin 1-ci hissəsinə uyğun hesab edilsin. Azərbaycan Respublikası Milli Məclisinə növbədən kənar seçkilərin təyin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinə müraciət edilməsi barədə Azərbaycan Respublikası Milli Məclisinin 2019-cu il 2 dekabr tarixli qərarı əsasında Azərbaycan Respublikasının Milli Məclisinin Azərbaycan Respublikasının Prezidenti tərəfindən buraxılması Azərbaycan Respublikası Konstitusiyasının 98-1-ci maddəsinə uyğun hesab edilsin. Qərar elan edildiyi andan qüvvəyə minir, qətidir, heç bir orqan və ya şəxs tərəfindən ləğv oluna, dəyişdirilə, yaxud rəsmi təfsir edilə bilməz. Sevda Cəfərova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.